Əlbəttə bildiyiniz kimi Azərbaycan və Ermənistan arasında humanitar atəşkəs imzalanıb. Lakin heç bir müddət yoxdur. Ümumiyyətlə, cəmiyyətdə bu humanitar atəşkəsin nə olması bəlli deyil. Nədir bu humanitar atəşkəs və bu Azərbaycana nə verəcək? Bilirsiniz, beynəlxalq hüquqda humanitar atəşkəs anlamı var. Onun maksimum 72 saatdir vaxtı. Mən onu nəzərə çatdırım ki, bugün bizdə Ceyhun Bayramovun briefingi oldu Hikmət Hacıyevlə. Ceyhun Bayramovun briefinginin bir yabırçılığından deyim. Bu, mən başa düşürüm, bu deyəsən təhsil nazirini xarici işlər naziri qoyanda belə olur. Bu nə deməkdir? Müddətsiz atəşkəsdir, qızıl xaç müəyyən edəcək ki, nə vaxta bu atəşkəs nə vaxta qədər gedə bilər. Bəlkə qızıl xaç 30 ilə müəyyən edəcək. Zaten bəlkə bir meyit 30 ilə axtarılacaq. Ona deməkdir ki, biz necə deyərlər, 30 il gözləməyə. Yəni Ceyhun Bayramovun, yəni Hikmət Hacıyev istəyirdi nəsə onu bir malalasın eləsin, amma çox belə bir yabırçı briefing apardı. Görünür bu xarici işlər nazirinin bəxtimiz gətirməyib. Dəyişilmək vaxtıdır. Biz bilirsiniz, bu humanitar atəşkəsi qəbul eləyə bilərik, amma bir şərtdən. Bu, təbii ki, müddət bilinməlidir. Maksimum 72 saat olmalı. Bu 72 saatdə ermənilərə həmçinin də təbii ki, qoyulan tələblər irəli sürülməlidir. Ermənilər bu tələbləri yerinə yetirmək şərti ilə atəşkəs davam edə bilər. O da necə? Ermənilər artıq Qarabağda haranın nə vaxt ordularını çıxardacağını müddətini deməlidirlər. Ermənilər Paşinyan Qarabağın Azərbaycan olduğunu etiraf etməli. Bütün bu şərtlər irəlisi şərtlər onlar tərəfindən qəbul ediləndən sonra təbii ki biz bu atəşkəs məsələlərə danışılan məsələlərinə açıq ola bilərik. Bu olmayan halda qısa müddətdə hərbi əməliyyatlar davam etdirməlidir və Azərbaycan Xankəndi, Şuşa tam işğal edilmiş torpaqları azad etməlidir və sizə deyim İndi qondarma rejimi müdafiə naziri açıqlama yayıb ki, Azərbaycan atəşkəsi pozulub və hücum edir. Yəni, bilirsiniz, görünür ki, cəbhə xəttində heç bir atəşkəsi yoxdur və döyüş davam edir. Erməni ancaq tam məğlub eləməklə öz istədiyimizi ondan ala bilər. Yoxsa belə bu olan halda onlar biz tələblərimizi yerinə yetirən dövlət. Ədvə, ATƏT-in Minsk qrupuna qarşı istər cəmiyyətdə, istər hakimiyyətin elə özündə belə bir aqressiya var. 30 ildir heç bir işə yaranmayan bir qurum adlanır. İşə yaranmayan qurum adlanır və bu qurumla yenidən masaya əyləşməyə nə ehtiyac var? Bilirsiniz, siyasi reallıqlar var. Rusiya, Fransa, ABŞ reallığı var. Bunlar həmsədrdirlər və Azərbaycan bundan imtina edə bilməz. Azərbaycan balaca ölkədir, bu siyasi reallıqları qəbul etməlidir. Təbii ki, Azərbaycan Fransanın artıq həmsədri olmaq məsələsini qaldırmalıdır. Türkiyənin bu prosesə qoşulmalıdır. Türkiyə tam həmsədri olaraq da Fransanın yerinə təklif irəli sürülməlidir Azərbaycanda. Və bu komponentlərdə bu danışıqlar davam edilə bilər. Amma yenə deyirəm ki, Azərbaycan şərtləri var idi. Və bu şərtləri İlham Əliyev də demişdi, bu şərtləri ermənilər yerinə yetirmək şərti ilə, yəni ki, biz bu danışıqlara qoşula bilərik. Təbii ki, burada Türkiyənin artıq, yəni bunu Türkiyə Xarici İşlər Nazirliyi də bildirilib, bunu Hikmət Hacıyev də bildirib ki, Türkiyə artıq bu danışıqların bir tərəfidir. Təbii ki, Türkiyəndə bu işte, tam fəal iştirakinin biz nəzərə almaqla. Amma yenə də deyirəm, ermənilər şərtləri qəbul edilməsə, qısa müddətdə yenə hərbi əməliyyatlar bütün cəbhə boyu davam etməli, tam torpaqlarımız azad edilənə qədər. Əhəd bəy, onda belə başa düşmək olar ki, heç bir atəşkəsdən hazırda söhbət edə bilməz. Hələlik öyle görünür. Yəni, Azərbaycan tərəfi də Ermənistan tərəfinin atəşkəsini pozduğunu, Ermənistan tərəfi, Azərbaycan tərəfinin atəşkəsini pozduğunu, hətta ermənilərin əksi məlumatlar yaldı ki, əksi hücum edib Hadrutun qaytarmaq istəyiblər yerlərində otusturub. Hələlik cəbhə bölgəsindən gələn xəbərlər odur ki, heç bir atəşkəs yoxdur və hər iki tərəfdə bu atəşkəsə rəayət etmir. Çünki bu ermənilərin hissəti idi. Biz bilməliydik ki, ermənilərlə bu cür məsələlərdə, bu cür mövqedə atəşkəsə etmək olmaz. Humanitar belə. Mən düzdür, deyirlər orada meyitlərin olan leşlərini hər yeri götürülüb. Təbii bizim şəhidlərimiz var, onları qaytarmaq məsələsi. Amma yenə də deyirəm ki, birisiz 2-ci Dünya Savaşında dövdür. Elə 2-ci Dünya Savaşını götürək, elə onun elə Sovetlər Birliyindən Almanya arası dövdürlük müharibəsini götürək 1941-1945. Heç bir humanitar atəşkəs elan edilməmişdi. Niyə savaş
Erdən bu məsələlərə səbirli yanaşmalıyıq və ona görə də heç onların o meyitləri dəyişmək bir bəhanəsinə aldanmamalıq. Çünki hissətlərini göstərdilər, heç bir atəşkəsə əməl etmirlər, əksinə hardalığın qaytarılması üçün hücuma keçiblər. Əli bəy, bölgədə sülh hansı şərtlərlə ola bilər sizin fikrinizə? Ancaq torpaqların azad edilməsi, başqa cür sülh ola bilməz. Bəzən müharibələr sülhlərdən daha məqsəd uyğundur, çünki o müharibələrdə məsələlər həll olunur. Amma o sülh dediyimiz o xəstə sülhdür, nə müharibə, nə sülh, bunun da axırı bax indiki vəziyyətə çatır, 30 ildə bir münaqişə həll edilə bilmək. Sizə mən bir nümunə gətirim. Yugoslaviya müharibəsində Xorvatiyanın tərkibində Serbskaya Krayina deyilən bir muxtar vilayəti var idi. Xorvatlar orada antiterror əməliyyatı aparıb, orada o həmən o öz ərazi bütövlüyünü təmin etmişdilər. Yəni ki, indi sizə bir deyim ki, indi o məsələdə indi də qalsa elini fikir verərdinizmi? Yenə də Xorvatiya və Serbiya arasında bu necə ki, Azərbaycan Ermənistan bu atəşkəs olsaydı, bu nə sülh, nə müharibə, indi hansı vəziyyət olardı? Yəni görürsünüz, hərdən müharibə edib, antiterror əməliyyatı edib, məsələni kökündən həll etmək lazımdır. Necə ki, bunu başqa dövlətlər edib vaxtı ilə, indi də biz də bunu Azərbaycan etməliyik. Sizin fikrinizə atəşkəsin imzalanması, ümumiyyətlə, yenə bir 30 ilin gözləməyimizə ehtiyacı var mı? Yox, bilirsiniz, mən düşünmürəm. Artıq məsələlər o yerdədir ki, xalqın da səbri tarıma çəkilib. Artıq vəziyyət bu 13 günlük müharibədə də vəziyyət istər-istəməz Azərbaycan xeyrinə dəyişdi, minimumda olsa. Yəni ki, Füzuli rayonu demək olar ki, azad edilib, Hadrut azad edildi, Cəbrayıl azad edildi, Ağdərədə demək olar ki, yəni ki, Azərbaycan cəbhədə Azərbaycan ordusu üstünlükdə malikdir. Fikrimcə artıq o mümkündür. Çünki xalq da bunu düzgün anlamaz. Xalq da dövlətdən, hakimiyyətdən torpaqlarının gedişərsiz tam azad edilməsini tələb edir. Azərbaycan beynəlxalq təzyiqə, göstərən təzyiqlərə yetərincə təpki verə bilir mi? İstər Xarici İşlər Naziri səviyyəsində, istər diaspor səviyyəsində? Bilirsiniz, təpki verildi, amma son Ceyhun Bayramovun istər dünənki, istər bugünkü bu əsasən briefingində artıq görünür ki, xoşa gəlməz məqamlar var. Güman edirik ki, Ceyhun Bayramova lazımi məsləhətlər veriləcək və Azərbaycan yenə əvvəlki ritorikasından qayıdacaq. Yəni iti qovan kimi ritorikasından qayıtmaq lazımdır, populist səslənsə. Amma hərdən siyasət bilirsiniz necədir, Fərid bəy, siyasət hərdən bəsitliyi sevir. Deyirik, bir ağıllı fikirləşənə qədər dəli götürür, keçir çayma. Bu gün də yazıram, bəli, siyasi reallıqlar var, Rusiya, Fransa, nə bilim, ABŞ, Minsk qrupu və s. Bunlar hamısı realıdır, amma bəzən siyasətdə risk etməyə bacarmalısan. Siyasət risk edən liderləri sevir. Mən də İlham Əliyevlə indiki məqamda o riski gözləyirəm. Türkiyə dövlətinin bu məsələdə, yəni bu atəşkəs əgər uzun müddət davam edərsə, mövqeyi siz Azərbaycana qarşı dəyişə bilərmi? Bilirsiniz, düşünmürəm. Xarici İşlər Naziri Çavuşoğlu bəyanat verib. Bugün bilirsiniz ki, Ceyhun Bayramova zəng edib Moskva görüşündən sonra. Bugün də bəyanat verib ki, bu Ermənistan üçün bir şansdır. Ermənistan yerinə yetirməsə, tam yəni Azərbaycanın Türkiyə yanında olacaq torpaqlarını azad etmək yolunda. Ona görə Türkiyə mövqeyi dəyişməz. Ona görə bu mövqeydən də biz yaxşı mənada istifadə etməliyik ki, bu məsələni həll edək. Yoxsa bu məsələ uzana bilər. Türkiyədə də hakimiyyət sabah bir sürü nəbədi deyil axı. Yenidən o bizə bir helikopter verməyənlər hakimiyyətə Türkiyədə qayıtsalar hakimiyyətə. Nə olacaq? Zaten mer seçkilərində üç önəmli şəhər götürdülər o həmən o təfəkkür. Tam gələn prezident parlament seçkilərində tam hakimiyyəti götürsələr nə olacaq? Azərbaycan yenə meydana tək qalacaq 90-cı illərdə olduğu kimi. Ona görə Azərbaycan hər mənada bu tarixi şanslar maksimum səviyyədə istifadə etməlidir. Edirmi? Etməyə başlayıb, bu dünənki, bugünkü qərarlar biraz bizə narahatçılıq yaradır. Amma mən təbii ki, panikaya düşmənin tərəfdarı deyirəm. Soğuqqanlı olmalıyıq. Çünki cəbhədə üstünlük yenə bizdədir. 1-2 gün gözləyək, görək nə olur. Sonra artıq bu məsələdə biz tam öz fikrimizi bildirəcəyik.